Vaksinasiya bu şəxslərdə az effekt verə bilər. Açıqlama var. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Bütün növ koronavirusa qarşı vaksinlər təsirlidir. Sadəcə olaraq effektləri müəyyən qədər az yaxud çox ola bilər. Amma istənilən halda vaksinasiya mütləq şəkildə xeyirlidir. Ola bilər ki, xeyri bir qədər az olar, zərəri isə milyonda bir. Bu sözləri həkim Aydın Əliyev bildirib. Onun sözlərinə görə, vaksinasiyadan sonra bəzi şəxslərdə yaranmış anticisimlərin qanda miqdarı yetərli qədər olmaya bilər. Tutaq ki, anticisimlərin 2 dəfə vaksinləşmədən sonra 5-6 ay olması planlaşdırılır. Lakin, ola bilər ki, bəzi şəxslərdə bu müddət daha tez başa çatsın. Lakin bu hamıya aid deyil. Bunu kontrol qan analizləri ilə tənzimləmək olar. Amma vaksinin ciddi yan təsirlərinin olması barədə dezinformasiyalar və ya hansısa ölkədə vaksindən ölənlərin olması barədə şayələr absurd fikirlərdir. Biz hamımız vaksin etdirməyə can atmalıyıq.